Əməkdar artist Tünzalə Əliyeva ATV-də yayımların gündən-günə verilişinə qonaq olunub. Bir qaz xəbər verir ki, xərçəng xəstəliyinə qalib gələn aktrisa son vəziyyətindən danışıb. O bildirib ki, səhhəti ilə əlaqədar çox hərəkət edə bilmir. Çalışıram ki, pozitiv olum. İşimi çox sevirəm. Xəstəliyimə görə bir müddət işləmədim. Amma iş üçün çox darıxmışam. İrəvan teatrına qayıtmışam. Tamaşalar oralmışam. Gəncədə də tamaşam olub. Xocalı soyqırımına aid tamaşamız olub. Həmin tamaşada əsir düşən qadın rolunu canlandırdım. Özümə yaxşı hiss edirəm. Bir şüarım var. İstər yaxşı, istər pis vaxtlarda şükür etməyi bacarmalıyıq.